Heç bilirsən yol boyunca nələri düşünmüşdüm, nə xəyallar qurmuşdum. Bəlkə görüş yerindədir artıq, bəlkə sevgimiz qalib gələcək dedim. Bəlkə yaralarımızı sarıb yenidən başlaya bilərik. Bəlkə. Amma gəlmədin. Qoca Çinar olanlardan utanırcasına qızılı yarpaqları ilə mən təsəlli edirindi. Payız küləyi həzin-həzin əsib yaxınlıqdakı gölün sularını ləpələndirir. Sanki pıçıltılarla dərdimə şərik olur o da. Bir sevgini köz yaşında boğmağa nə haqqımız vardı gülün? Səncə o da cinayət sayılmırmı? Səadət gülüşləri əvəzinə ayrılığımı rəva gördün bizə. Mən kədərin lal sükutunu batıran çılğın xoşbəxtlik nəğməsi arzulayarkən, sən... Bugün can üstə olan ümidlərimi bu görüş yerimizdə qoyub gedirəm. Bilirəm çox yaşamayacaq. Məzarı da elə hər şeyə şahid, indi məni dost kimi dinləyən bu qoca çınarın altı olsun. Salamat qal, əzizim. Salamat qal, ümidlərimin qadili. Salamat qalın.